Salam, axşamınız xeyir olsun kanalın üçün dəyərli izləyiciləri. Ağanisə Sultanov ilə günün sonu verilişinə baxırsınız. Verilişimizin bugünkü qonağı Milli Qeyri-Hökumət Təşkilatları Forumunun prezidenti Rauf Zeynlidir. Xoş gördük, Rauf müəllim. Xoş gördük, Ağanisə xanım. Rauf müəllim, sizi yenidən Milli QHT Forumunun prezidenti seçilməyiniz münasibəti ilə təbrik edirəm və bu sualı vermək istəyirəm ki, 2016-cı il rəhbərlik etdiyiniz qurumun, belə deyək, fəaliyyətində necə yadda qaldı? Öncədən təşəkkür edirəm mənə dəvət elədiyinizə görə və təbrik elədiyinizə görə. Mən də sizə minnətdarlığımı bildirirəm ki, İlin son günündə bizi dəvət eləmişsiniz bu studiyaya, kanalın üçə minnətdarımı bildirirəm. Və fürsətdən istifadə edib bütün dünya azərbaycanlılarını, bütün soydaşlarımızı dünya azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə təbrik edirəm. Onlara can sağlığı, işlərində uğurlar, ölkəmizə, millətimizə, dövlətimizə də inkişaf, rifah və uğurlar arzulayıram. 16-cı il ölkəmiz üçün, dövlətimiz üçün, xalqımız üçün çətin, belə deyək ki, eyni zamanda çox yadda qalan şərəfli bir il oldu, zəngin bir il oldu. Çoxlu hadisələr, çoxlu tədbirlər. Həmişə olduğu kimi Azərbaycan yenə də beyin mərkəzinə, dialog mərkəzinə, düşüncə mərkəzinə çevrildi. Burada beynəlxalq forumlar, humanitar forumlar, beynəlxalq tədbirlər. Təbii ki, şahmat, dünya şahmat olimpiadasının burada keçirilməsi, ümumiyyətlə, ilimiz hadisələrlə zəngin oldu. Və xüsusilə də yadda qalan, təbii ki, 2016-cı ildə erməni təxribatlarına qarşı aprel ayının əvvəlində bizim rəşadətli ordumuzun, milli ordumuzun layiqli cavab verməsi və bununla da aprel döyüşləri kimi tarixdə yaddaşlarda qaldı ki, demək olar ki, ordumuz, xalqımız, dövlətimiz və Ali Baş Komandanın birliyi, yəni ölkə prezidenti Cənab İlham Əliyev bir dənə əmri ilə aprel döyüşlərində ordumuzun düşmənə layiqli cavab verməsini təmin elədi və bu da təbii ki, Azərbaycan tarixində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ konfliktinin həll olunmasında dönüş nöqtəsi kimi tarixdə qaldı. Bu həm də onu sübut elədi ki, Azərbaycan ordusu, Azərbaycan insanları istənilən vaxt hərbi yolla öz torpaqlarını işğaldan azad etməyə qadirdilər. Bəli, 25 il ərzində beynəlxalq təşkilatlara Ermənistan heç bir əhəmiyyət vermədi. BMT-nin qətnamələri yerini, beynəlxalq təşkilatların qərarlarına heç bir reaksiya vermədi. Yəni, bu qərarlardan və qətnamələrdən, o cümlədən ATƏT-in Minsk qrupunun apardığı danışıqlardan heç bir real nəticə əldə olunmadı. Ona görə də xüsusilə də aprelin birində Ermənistan ordusu tərəfindən edilmiş təxribata cavab vermək üçün Azərbaycan ordusu öz təxribatlarının qarşısını aldı, yəni öz əhalisini, öz torpaqlarını qorumaq məqsədi ilə və eyni zamanda deməli, aprel döyüşlərində Azərbaycan ordusu, Azərbaycan dövləti, Azərbaycan xalqı nəyə qadir olduğunu göstərdi ki, 25 il ərzində belə bir təsəvvür yaranmışdı, belə bir fikir yaranmışdı ki, Azərbaycan ordusu öz torpaqlarını işğaldan azad edə bilməz. Hətta düşmənlər və onların himayədarları belə bir fikir yəni yürüdürdülər ki, yəqin ki, 25 ilə elə bir nəsil yetişəcək ki, o ümumiyyətlə Qarabağı unudacaq, o Qarabağdan imtina eləyəcək. Amma hadisələr göstərdi ki, elə deyil, Azərbaycan xalqı, Azərbaycan gəncliyi xüsusilə heç vaxt, heç zaman nə Qarabağı, nə tarixi torpaqlarımızı heç zaman yaddan çıxartmayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, məkanları cənnət olsun. Bəli, şəhidlərimizin ruhu qarşısında baş əyirik, məkanları cənnət olsun. O sualı verəcəkdim, sadəcə siz biraz öncədən cavabladınız. Və siz dediyiniz, üzr istəyirəm, Müsa xanım, dediyiniz kimi, bizim təşkilatımız üçün də bu il yəni uğurlu il oldu. Biz layihələrimizi yerinə yetirdik, qarşımıza qoyduğumuz məqsəd və vəzifələri yerinə yetirdik. Deməli, İctimai iştirakçılıqla bağlı, ictimai şuralarla bağlı Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının dəstəyi ilə layihəmizi yerinə yetirdi. Eyni zamanda forumun mərkəzləri, regional mərkəzləri uğurla fəaliyyət göstərdilər. Bilirsiniz ki, bizim bütün rayonlarda mərkəzlərimiz, koordinasiya mərkəzlərimiz, eyni zamanda
6 regional resursu təlim mərkəzimiz var. Şəmkir, Mingəçevir, Qəbələ, Quba, Şirvan və o cümlədən Bakı regional resursu təlim mərkəzimiz var ki, ölkəmizin bütün rayonlarını, bütün bölgələrini bu mərkəzlər əhatə eləyir və bu mərkəzlər də uğurla fəaliyyət göstərib. O cümlədən Bakı Resurs və Təlim Mərkəzi də geniş fəaliyyətlə yadda qaldı. Bizim qeyri-hökumət təşkilatları orada bir sıra tədbirlər keçirirdi. Layihələrin seminarları, təlimləri, dəyirmi masalar, kitab təqdimatları və digər deməli məsələlərlə yadda qaldı. Amma 2015-2016-cı il, xüsusilə 2016-cı il forum üçün çox yadda qalan və zəngin bir il oldu. Çünki biz forumun nəzdində fəaliyyət göstərən, hələ 17 ildir forum fəaliyyət göstərir. O bizim bölmələrimiz vardı. O bölmələr bu 2 il ərzində, xüsusilə də 16-cı il ərzində mərkəzlərə çevrildi. Misal üçün deyə bilərəm ki, bizim deməli MGF Elm Mərkəzi, MGF Hüquq Mərkəzi, MGF Psixoloji Araşdırma və Dəstək Mərkəzi, MGF Qarabağ Mərkəzi, MGF Gənclər Mərkəzi və digər mərkəzlər, yəni burada bir çoxlarının adını çəkmək olar. Bu mərkəzlər də özünə məxsus fəaliyyətlər göstərdilər və düşünürəm ki, bundan sonraki illərdə də o mərkəzlər daha da formalaşacaq, daha da geniş fəaliyyət göstərəcək. Amma xüsusilə 16-cı il təbii ki, bizim üçün əhəmiyyətli bir il olduğuna görə ki, bizim təşəbbüsümüzlə ilk dəfə 25 ildən sonra erməni hüquq müdafiəçilərinin, politoloqlarının iştirak elədiyi Ermənistan-Azərbaycan-Dağlıq Qarabağ münaqişəsi, əsas maneələr və tənzimləmə perspektivləri mövzusunda beynəlxalq bir konferans keçirildi. Belə bir konferans olmamışdı. Bu da yadda qalan tarixi bir məsələ idi və o konferansın nəticəsi olaraq bilirsiniz ki, Ermənistan-Azərbaycan sülh platforması yaranıb. Bu da çox ciddi bir məsələdir. Bu proses də gedir və deyim sizə ki, Serj Sarkisyan rejimi də bu platformanın yaranmasından çox narahatdır. Bu da bizim gördüyümüz işlərdən bir nəticəsidir. Və üstəgəl nəzərə alsaq ki, bu il həm də forumun qurultayı oldu, 9-cu qurultayı. Bu da bir tarixi məqamdır və 4 ildən bir keçirilən hesaba seçki qurultayı keçirildi. Mən qurultayda iştirak edən bütün qonaqlarımıza, bütün üzvlərimizə deməli, çox minnətdarımı bildirirəm və onlar tədbirdə iştirak elədilər, qurultayda iştirak elədilər. Yeni seçilənlərə həm deyək ki, idarə heyətinə, həm nəzarət təftişə uğurlar diləyirəm üzvlərinə və eyni zamanda bildiyiniz kimi idarə heyəti də qurultaydan sonra öz yığıncağını keçirdi, ilk yığıncağını. Qorxmaz İbrahimli MGF İdarə Heyətinin sədri seçildi, Ümid Rəhimoğlu və mətbuatdan siz bilirsiniz, İradə Rızazadə Mavin seçildi və Yeganə Sultanova isə İdarə Heyətinin katibi seçildi. Və biz, onu da mən əlavə edeyim ki, biz yeni forumun strukturuna uyğun olaraq Prezidentin icra aparatında, deməli, biz yeni heyətimizi formalaşdırırıq. Yaxın günlərdə biz onu, 2017-ci ilin birinci yanvar ayında inşallah biz onu mediaya, mətbuata elan edəcəyik. Bizim də yeni komandamız formalaşır və biz o yeni komandayla bundan sonraki illərdə forumun və bütövlükdə vətəndaş cəmiyyətinin inkişafını təmin eləmək nöqtəyi nəzərdən öz tövbələrimizi vermək niyyətindəyik. Sizə uğurlar. Mən yeri gəlmişkən bir məsələyə toxunmaq istəyirəm. Cəmiyyətdə bir mənalı qarşılanmır Azərbaycan qeyri-hökumət təşkilatları ilə Ermənistanın analoji qurumları arasındakı belə deyim, əlaqələr, birlikdə layihələrin həyata keçirilməsi haradasa anlaşılandı yəqin ki. Bilirsiniz, Nihan, bizdə beynəlxalq birliklərdə ki, biz təmsil olunuruq. Məsələn, Avropa İttifaqı, Şərq Tərəfdaşlığı, Vətəndaş Cəmiyyəti Forumu. Orada biz 6 ölkə, bilirsiniz, 27 Avropa İttifaqı ölkəsi və 6 şərq tərəfdaşlığına dəstək verən ölkə Azərbaycan, Gürcüstan, Ermənistan, Ukrayna, Moldova, Belarusiya. Biz onsuz da orada təmsil olunuruq və orada müxtəlif məsələləri müzakirə edirik. Vətəndaş cəmiyyətinə aid olan regional məsələləri, konfliktdə dondurulmuş konfliktlərin həll olunması məsələsi. Amma siz bilirsiniz ki, bu konfliktin həll olunmasında maraqlı olmayan qüvvələr, yəni bu cür fikirləşə bilərlər ki, biz bu məsələləri bir yerdə oturub müzakirə eləməyək.
Hələ bir 15 il bundan qabaq bizim qeyri-hökumət təşkilatlarında xalq diplomatiyası ilə bağlı bəzi bizim həmkarlarımız təkliflər verirdilər ki, biz xalq diplomatiyasından istifadə eləməliyik, bu konfliktin aradan qaldırılması, bəli, torpaqlarımızın işğaldan azad olunması və s. O zaman bizim mövqeyimiz bundan ibarət idi ki, yaxşı, tutaq ki, biz xalq diplomatiyasına razıyıq və gedək bu məşğullar buna. Amma o tərəfdə, Ermənistan tərəfdə biz Ermənistanın öz qonşusunun torpağını işğal eləyən, etiraz eləyən, bu işğala etiraz eləyən, ümumiyyətlə beynəlxalq hüquq, insan hüquqları prinsiplərini, demokratik prinsiplərini dəstəkləyərək öz deməli hakimiyyətinin bu addımına işğal eləyən bir təşkilat, bir QHT nümayəndəsi, bir ziyalı tapa bilmirdik. Yəni, ola bilsin, onlar tək-tək olsalar da, hansısa kulorlarda danışsalar da, amma ictimaiyyətə çıxıb bunu bildirmirdilər. Ona görə də biz kimlə xalq diplomatiyasını aparardıq? Amma bugün vəziyyət başqa cürdür. Yəni, orada bilavasitə Ermənistan vətəndaşı olan, müəyyən mənada təzyiqlərə məruz qalıb, ölkəsini tərk eləməli olsa da, ölkəsini indi bəziləri indi hələ tərk edib, bəziləri əvvəlcədən tərk edib, olsalar da, məsələn, keçən il Azərbaycana sığınan Vahan Martirasyan, illərdir Sarkisyan rejimini ifşa eləyən və ona qarşı mübarizə aparan Vahi Avetyan, Suzan Caginyan və digərləri. Yəni deməli, mütəxəssislər, bu ekspertlər, bu hüquq müdafiəçiləri öz ölkələrində olan məsələləri, yəni bütün dünya ictimaiyyətinə açıqlayırlar və onlar gəlib bildiyiniz kimi Azərbaycan xalqından da üzr istədilər bu törədilən məsələlərə görə. Eyni zamanda Xocalı soyqırım abidəsini də ziyarət elədilər və ona baş aydılar. Məsələ nədən ibarət? Yəni, bu insanlar həmin siz dediyiniz problemlərə baxmayaraq, nə onlar barələrində, nə deyilməsinə baxmayaraq, bu məsələ ilə əlaqədar olaraq təşəbbüs göstəriblər və biz də sadəcə olaraq onların təşəbbüsünə müəyyən mənada dəstək verdik və bu birgə təşəbbüsə çevrildi. Bax, bu baxımdan biz istər hərbi nöqtəyi nəzərdən, istər siyasi nöqtəyi nəzərdən, diplomatiya və o cümlədən xalq diplomatiyası imkanlarından istifadə edib torpaqlarımızı işğaldan azad eləmək istəyiriksə, bunun nəyi pisdir? Yəni, buna bizim müəyyən həmkarlarımız, dostlarımız, deyək ki, fərqli münasibət bildirənlər də var və olacaq da. Təbii, 25 il ərzində böyük bir deməli, işğalın nəticələri var, onun deməli, fəsadları var. Bizim 20 mindən çox şəhidimiz var və 1 milyondan çox qaçqın və məcburi köçkünümüz var. Torpağını, yurdunu, evini, eşiyini, ailə üzvlərini, yaxınlarını itirən insanlarımız var. Gürovlarımız əsirlikdə olan. Gürovlarımız var, əsirlikdə olan gürovlarımız var. Yəni, hansını deyək, bunların hamısı ilə biz də həyatımızı buna sərf eləmişik və bunlara da biz xidmət eləmişik bu kontingentə. Aydındır, Rabb. Amma demək istəyirəm ki, yəni, bunu əlbəttə ki, bir mənalı qarşılamayanlar olacaq. Amma məqsəd, yəni, məqsəd sağlamdır və məqsəd müqəddəs məqsəddir ki, torpaqlarımızı işğaldan azad edək. Aydındır, Rauf müəllim. Bir sual vermək istəyirəm. 2016-cı il bütövlükdə dünya və Azərbaycan üçün, belə deyim, ürəkaçan il olmadı. Siz xüsusən, belə deyim, Azərbaycan gerçəkliyində bahalaşma, iqtisadi durumun, belə deyim, ağırlaşması. Siz bunu öz üzərinizdə hiss edirsinizmi? Deməli, mən bir cümlə deyim ki, həmin o sülh platformasının yaranması, sonra sizin sualınıza cavab verim. Bilavasitə ölkə prezidenti cənab İlham Əliyevin Rusiya telekanalına çıxışı ilə əlaqədar oldu. Yəni ki, o qeyd elədi ki, biz 7 rayon qaytarılarsa Azərbaycana, onda biz Dağlı Qarabağ Muxtar Vilayətinin yəni statusuna baxa bilərik. Və bu təşəbbüsü də biz dəstəklədik, ondan da bu işlər yarandı və mən düşünürəm ki, konfransa gələn erməni politoloqları da bilavasitə o mövqeyi dəstəklədilər ki, bəli, 7 rayonun qaytarılması şərti ilə biz bu məsələlərə baxa bilərik. Təbii, 16-cı il, 15-ci il bildiyiniz kimi dünyada ümumiyyətlə bir neçə ildir ki, iqtisadi böhran vəziyyətidir. O iqtisadi böhran, maliyyə böhranı bizim də ölkəmizə təsirsiz ötüşmür. Nə qədər yüngül olsa da, nə qədər az olsa da, nə qədər çox olsa da, bu yəni təsirsiz ötüşmür. Biz də dünyanın bir parçasıyıq. Ona görə də bilirsiniz ki, bu çətinliklər, bu problemlər, bu böhran devalvasiyalarından müşahidə olundu və əhalinin təbii ki, güzaranına, vəziyyətinə, əmək haqqısına, nə bilim, və digər vəziyyətinə təsir göstərir. Amma buna baxmayaraq, demək olar ki, bir çox ölkələrlə müqayisə eləyəndə
bunun hələ belə demək mümkünsə ən az təsirini məsələn biz görmüşük. Amma bu böhrandan çıxış yolları bilirsiniz ki, dövlət tərəfindən, hakimiyyət tərəfindən bunlar hamısı düşünülür və siz bildiyiniz strateji yol xəritələrinin qəbul olunması, bir çox islahatlarla bağlı bir çox proqramların qəbul olunması, belə demək mümkünsə, hökumət bu böhrandan çıxmağın yollarını axtarır. İstər kənd təsərrüfatının inkişafı ilə bağlı, istər gömrükdə olan islahatlarla bağlı, maliyyə islahatlarla bağlı, bilirsiniz, bank sistemində olan deməli, islahatlar, dəyişikliklər, məsələn, bir çox public strukturlarının, qurumlarının yaradılması, bunlar yəni elə-belə deyil. Yəni, bu mənada mən düşünürəm ki, bu kompleks tədbirlər effektiv olmalıdır, səmərəli olmalıdır və gözləməməliyik ki, hər hansı bir problem baş versin, hər hansı bir böhran baş versin, onun aradan qaldırılması ilə məşğul olur. Biz o böhranın baş verməsini önləməliyik, onun qarşısını almalıyıq ki, o böhran baş verməsin. Mən belə düşünürəm ki, hökumət bütün tədbirləri, yəni qəbul olunmuş bütün proqramlar çərçivəsində bütün tədbirləri görməlidir ki, bu böhran vəziyyətində Azərbaycan əhalisi nə qədər imkan var, xüsusilə az təminatlı ailələr, xüsusilə yəni belə deyək ki, bizim işsiz olan, yəni gəlir götürməyən kontingentimiz deməli bu məsələlərdən mühafizə o dövlət tərəfindən yəni sığortalanmalıdır, dövlət tərəfindən yəni təminatla təmin olunmalıdır ki, bu problemlər deməli olmasın. Aydındır. 2017-ci ildən gözləntiləriniz nədir? 2017-ci ildə yəni dünya politoloqlarının, analitiklərin verdikləri rəy ilə əgər nəzərə alsaq oraya ki, 2017-ci ildə bizim üçün yüngül il olmayacaq. Yəni bütün dünyada və o cümlədən bizim üçün və biz ona görə də bayaq dediyim kimi öncədən bütün hadisələrə, bütün proseslərə yəni hazır olmalıyıq. Yəni, iqtisadi proseslərə öncədən proqnozlarımız hazır olmalıdır və o proqnozlara uyğun biz ehtiyatımızı görməliyik ki, hər hansı bir formada bugünkü stabillik, bugünkü sabitlik qorunub saxlanmalıdır, nəyin bahasına olursa olsun. Çünki bu bizim dövlətçiliyimizlə bağlıdır, bu Dağlı Qarabağ konfliktinin həll olunması ilə bağlıdır, torpaqlarımızın işğaldan azad olunması ilə bağlıdır. Yəni biz 2016-cı ildə tutaq ki, ordumuzdan danışdıq, ordu quruculuğundan danışdıq. Bəli, bizim çox böyük bir inkişafımız var ordu quruculuğu sahəsində. Bəs biz bunu yenə də davam etdirməliyik. Müdafiə Sənayesi Nazirliyi səviyyəsində, məsələn, istehsal olan hərbi deməli, istehsalların dünyaya çıxardılması, ölkəmizin, ordumuzun təmin olunması ilə bağlı bu işlərin görülməsi. Bütövlükdə siz dediyiniz kimi kompleks tədbirlər görülməlidir. Ki 17-ci ildə, indi politoloqlar deyirlər, proqnozlar verirlər ki, 2017-ci il asan ili olmayacaq. Ümumiyyətlə, bizim üçün, deməli, yenə də 2017-ci il zəngin proqram ilidir. Çünki bilirsiniz ki, 4-cü İslam oyunları Azərbaycanda keçiriləcək, yenə də Formula 1 keçiriləcək və digər beynəlxalq tədbirlərin keçirilməsi ölkədə nəzərdə tutulur. Bunlar yəni bizim üçün dünyaya çıxış deməkdir, Azərbaycanın təbliğatı deməkdir, amma köylükdə əhalimizin təmin olunması ilə bağlı ölkəmizin bu iqtisadi böhran ilindən uzaq çıxması ilə bağlı biz indidən bütün gərəkən tədbirləri, kompleks tədbirləri görməliyik. Mən elə fikirləşirəm ki, həm dövlət qurumları, həm vətəndaş cəmiyyəti institutları, köylükdə media və digər qurumlar da bu istiqamətdə öz gücünü, öz qüvvəsini səfərbər eləməlidir ki, biz hər hansı formada bu böhran vəziyyətində yəni bütün o iqtisadi krizislərin qarşısını ala bilək və ölkəmiz, əhalimiz bu böhrandan deməli çıxıb öz inkişafını bundan sonraki inkişafını təmin edə bilsin. Rahat müəllim, sonuncu sualımı vermək istəyirəm. Yeni ilə harada qarşılayırsınız? Kimlərlə qarşılayırsınız? Biz yəni imkan olsa əlbəttə ki öz ailəmizdə, öz şəhərimizdə, əgər belə bir dostlarla hər hansı bir proqram olmasa, təbii ki, öz çevrəmizin əhatəsində. Mən ümumiyyətlə, səmimi deyim ki,
Məsələn, müəyyən adamlar var, planlaşdırırlar, yeniliyi, nə bilim, xaricdə keçirsin filan. Belə imkanlar yoxdur, bunu mən yalandan deyəm. Birinci növbədə belə vaxt yoxdur. Çünki bizim işlərimiz var və bu işləri yekunlaşdırmalıyıq. Eyni zamanda imkan olanda da biz ailəmizin çevrəsində bu bayramları qeyd edəndə biraz da ailəmiz sevinir. Çünki biz fəaliyyət baxımından ki, vaxtsızlıq, vaxt krizisi var. Ona görə də ailəmizlə o qədər də yəni onlara, o balalara, nəvələrə yaxşı vaxt sərf edə bilmirik. Amma indi fürsət düşmüşkən gedək onlarla bir yerdə bu yeni ili qeyd eləyək və fürsətdən istifadə edib yenə də bu yeni ildə xalqımıza, millətimizə, bütövlükdə dünya azərbaycanlılarına mən uğurlar diləyirəm. Bu il ölkəmiz üçün, millətimiz üçün uğurlu il olsun. Bütün çətinliklərə baxmayaraq, mən inanıram ki, ölkə prezidenti Cənab İlham Əliyevin apardığı milli, bəşəri, mütərəqqi siyasət nəhayət ki, Ermənistan-Azərbaycan Dağlı Qarabağ konfliktinin həll olunmasına çox böyük bir təsir göstərəcək. Nəyə görə? Ona görə ki, aparılan o üç tərəfli görüşlər 2016-cı ildə, 2015-ci ildə öz müsbət nəticələrini verməkdədir və biz də yaxın gələcəkdə sizinlə bunu şahid olacağıq. Amin. Studiyamıza gəldiyinizə, suallarımıza ətraflı cavab verdiyinizə görə sizə təşəkkür edirik və bayramınız mübarək olsun. Sizin də bayramınız mübarək olsun və iliniz xeyirli uğurlu olsun. Təşəkkür edirik. Təşəkkür. Günün sonunda və ilin sonunda bu qədər. Kanal 10 üçün dəyərli izləyiciləri. Qismət olsa 2017-ci ildə görüşərik. Bayramınız mübarək. Allah əmanət olun.